Bozqulağın yeni dostu. Bozqulaq çox kədərli idi. Burnunu pəncərənin şüşəsinə söykəmişdi. Bu zaman pəncərəyə ağappaq qar dənəsi qondu. Bozqulaqdan soruşdu. Sən niyə qəmginsən? Bozqulaq cavab verdi. Şirincə soyuqdan büzüşüb. Ayı, kirpi yatıb. İndi mən kiminlə oynayım? Eybi yox, biz sənə kömək edərik. Siz? Hə, mən və başqa qar dənələri. Çıx bayra, gəl bizdən özünə dost düzəld. Adını da qoy qar adamı. Bozqulaq sevindi və özünü bayra atdı. O qar dənələrinin arasında ora-bura qaçır, onları yumrulayıb üst-üstə qoyurdu. Bir azdan qar adamı hazır idi. Salam dost, Bozqulaq dedi. Salam, çox sağ ol, məni düzəltdin, amma elə bil nəyisə çatışmır. Bozqulaq indi başa düşdü ki, qar adamına burun qoymayıb, tez evə qaçdı, yekə bir yer kökü gətirib dostuna bağışladı. Onlar çox xoşbəxt idilər.